Salam, hər vaxtınız xeyirli olsun. Bugün sizə Masazır qəsəbəsində 3 otaqlı geniş, gördüyünüz kimi geniş belə bir həyat bacalı ev təqdim eləyəcəyik. Evimiz marşruta yaxınlığında yerləşir. Belə bir bayır vidi var. Gördüyünüz kimi belə bir həyat bacalı təxminən 2 maşın həyətinə sığışan əlavə də yeri qalır. Belə bir ev təqdim eləyəcəyik. Evimiz 5 daş kürsü üzərində yerləşir. Bir daha sizə həyəti təqdim edirik. Belə bir geniş həyat bacalı bir evdir. Evimizin dəhliz hissəsidir. Dəhlizdən solda belə bir qəşəng, geniş bir qonaq otağı yerləşir. Pəncərəsi də öz həyətinə baxır. Gördüyünüz kimi şəbəkə belə bir pəncərəsi var. Evimiz bir qonaq otağı, iki yataq otağından ibarətdir. İndi sizə yataq otaqlarını da təqdim eləyək. Geniş belə bir yataq otağı var. Bir də belə bir geniş yataq otağı. İndi sizə sanitar qovşağı ilə mətbəxi də təqdim eləyək. Belə bir geniş sanitar qovşağı. Bir də ki, belə bir mətbəx hissəsi var. Evimiz 68 min manatla satışa çıxıb, real müştərimiz üçün endirim də olacaq. Yəni 62 minə, 63 minə hər bir qiymətə evlərimiz var. Yəni 3 otaqlı evlərdən gedir söhbət, hər bir qiymətə var. Videonu bəyəndinizsə kanalımıza abunə olmağı unutmayın. Öncədən təşəkkürümüzü bildiririk.